gözləyib, gizləyib zaman sirrini. Dəyişib dünyanın işi, amalı. Deyəsən, yetişir qiyamət günü. Vədəsiz küləklər əsir, Xocalı. Sərt gəldi fevralın 26-sı. Alqana qərq oldu bulaqlarda su. Qəfildən quruldu bir yurdun yası. Bir kəsə çatmadı səsim, Xocalı. Od yağdı, el düşdü küyə, təşvişə. Nalələr, fəryadlar dirəndi ərşə. Allah da baxmadı bu haqsız işə. Titrədik biz, əsim əsim, Xocalı. Əzəldən əl atıb böhtana, şərə. Çaqqallar toplaşıb, güc gəlir şirə. Matəmə büründü yurd birdən-birə. Ötüşdü bir qəmli Nəsim, Xocalı. Nə görüb, nələri çəkməyib başın. Od tutdu o gecə torpağın, daşın. Dul qalmış gəlinin gözünün yaşın. Bəs necə qurudum, kəsin, Xocalı. Dinmirəm, gözümdə gilələnir yaş. Yadıma düşdükcə o gün, o savaş. Qız ana itirdi, qardaşı qardaş. Mən necə kiriyim, susum, Xocalı. Söyləsəm, bu dərdim dağlardan ağır. Namərdlər yoluma daş dığırladır. Dağıldın kənd-bəkənd, çadır-ba-çadır. Bəs kimdən inciyim, küsüm, Xocalı? Uyuyan kəsləri yuxudan ayılt. Qəlbimdə alışan həsrəti soyut. Qayıt, sən yenidən özünə qayıt. Bu sevinç qoy olsun bəsim, Xocalı.